Müdafiye Naziri Sergey Şoygu'nun hazırda işi həddindən artıq çoxdur. İndi media aktivliyi üçün yaxşı vaxt deyil. Bu sözləri Kremlin sözcüsü Dmitri Peskov Sergey Şoygu'nun uzun müddətdir yuxa çıxdığı və barəsində gəzən şayələr haqqında danışarkən deyib. Qulaq asın, Müdafiə Nazirinin işi çoxdur, xüsusi hərbi əməliyyat gedir. Əlbəttə hazırda media aktivliyi üçün əla vaxt deyil. Bu tam başa düşüləndir, deyə Peskov bildirib. Agentstva nəşrinin Şoygunun səhhətində ciddi problem olması barədə yaydığı məlumata isə Peskov belə reaksiya verib. Agentstva nəşrinin dinləmək lazım deyil. Bu suallarla Müdafiə Nazirliyinə müraciət edin. Qeyd edək ki, Sergey Şoygunun 11 martda mediada görünməməsi şayələrin yayılmasına səbəb olub. Bəziləri onun Ukraynada ildırım sürətli müharibə planının alınmamasına görə Putinin qəzəbinə gəldiyi, bəziləri isə səhhətində ciddi problem olduğunu iddia edir.